Bu Azərbaycan davasıdır. Azərbaycan o vaxt Azərbaycan olacaq ki, bütöv olacaq. Bütün tarixi əraziləriylə birlikdə. Və biz buna doğru gedirik. Biz çox böyük çətinliklə müstəqilliyimizi bərpa elədik. Biz çox böyük çətinliklə müstəqilliyimizi qoruduq. Bunun üçün böyük dövlət xadimi oldu və bu işi həyata keçirdi. Növbəti mərhələdə biz Qarabağımızı, haqqımızı qaytardıq. Amma bundan işimiz bitmir. Bizim bütöv Azərbaycan haqqımız var və bu haqqımıza doğru da gedirik. Əlbəttə, içimizdə də düşmən qüvvələr var. Əlbəttə, 5-ci kolonda var. Və müxtəlif yarlıqlar, müxtəlif lazımsız adlarla bunu adlandırmaq istəyənlər də olacaqdır. Amma bu bizim böyük yolumuzdan qayıdışımızı, geri dönməyimizi heç vaxt əsas ola bilməz. Biz o hədəflərə doğru gedirik və çox qısa müddətdə hədəflərimizə çatacağıq. Əsas odur ki, səmimi qəlbdən və ürəkdən bunu istəyək. Görüşərik.